Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xətt telefonuna Bakı-Şəhər Nərmanov rayonu İbrahim Paşa Dadaşov küçəsində yerləşən çox mərtəbəli yaşayış binasında yanğın olması barədə məlumat daxil olub. Muğan TV xəbər verir ki, məlumatla əlaqədar FHN-in Dövlət Yanğından Mühafizə Xidmətinin və Xüsusi Riskli Xilas Etmə Xidmətinin müvafiq xilas etmə qüvvələri yanğın baş verdiyi ünvana cəlb olunub. Yanğınla bağlı ikinci dərəcəli çağırış elan olunub. Yanğın söndürmə və sakinlərin təhlükəsizliyinin təmin edilməsi məqsədilə təxliyə tədbirləri həyata keçirilib. Məlumata görə yanğın artıq söndürülüb. Qeyd edək ki, bina sakinlərinə məxsus avtomobillərin düzgün park edilməməsi Fövqəladə Hallar Nazirliyinin texnikasının hərəkətinə maneə olub. Dəfələrlə xəbərdarlığa baxmayaraq, avtomobil sahibləri nəqliyyat vasitələrini ərazidən uzaqlaşdırmayıblar. İsmail İslamoğlu, Rüfət Əzizov, Muğan TV.